Assalamu alaikum wa rahmatullahi. Bəzilərinin bilmədiyi, bəzilərinin də bilib gizlətdiyi bir həqiqəti demək istəyirəm. Bizə bu günlərlə əlaqədar. Demək, Aşura günü baş verən hadisədə Hüseyn radiyallahu anhın müsibəti və onun əhli beytinin orada dostlarının öldürülməsi. Onların içində bəzi adlar var, onları sadalanmaq istəyirəm. Onlardan biri Ali ibn Abi Talibin oğlu, Hüseynin qardaşı Abu Bəkir idi. Başqa birisinin adı isə Osman idi. O da Ali ibn Abi Talibin oğlu idi. Orada başqa olanları vardı, adı Abbas, Cəfər və s. Amma maraqlıdır ki, niyə görə Abu Bəkir ilə Osmanın adı çəkilmir. İkinci, başqa daha diqqəti cəlb edən hadisə və yaxud da nüans. Orada demək, dünyasını dəyişib şəhid olanlardan biri də Həsən, yəni Hüseynin qardaşı Həsən, Allah olan hər ikisinin atasından razı olsun. Oğlu idi, adı da Abu Bəkir idi və onun başqa bir oğlunun da adı Ömər idi. O uşaq olduğuna görə öldürməmişdilər. Bax, bunlar niyə görə gizlədilir? Əslində, əziz qardaşlar, bu kimi şeylərdən görünür ki, əhl-i beytlə sahabilər arasında heç bir problem olmuyor, heç bir kin düşmənçiliyi olmuyor. Əsla insan evladına düşməninin adını qoymazdır. Sadəcə fitnələr olub, fitnəkarlar fitnə salıblar, çağırıblar, aldadıblar, sonra da onunla qarşı-qarşıya gəlib, özləri öz qılıncı ilə özləri çağırdığı insanları qətlə yetirirlər amansızcasına. Allah onları şəhidlərdən qərar versin və bizi isə bu kimi hadisələrdən ibrət alan qullarından etsin.